Dostlar, hər vaxtınız xeyir olsun. Gördüyümüz üç rəngli şanlı bayrağımız, Allah bütün şəhidlərimizə rəhmət eləsin, bu bayrağ uğrunda nə qədər canlarından keçib. Bu isə dostlar, keçən dəfə gördünüz, Boyat kənd inzibatı ərazi dairəsidir və hər birimiz baxdıq həmən videoya. Burada bayrağımız cırıq-cırıq bərbat günündə idi keçən videolarımızda. Bir çəkiliş edəndən sonra adiyyatı qurumlar bura yönələrək bayrağın aradan qaldırdı və yenisiyle əvəz etdi. Baxın dostlar, adamın həqiqətən də ürəyi açılır. Qürur mənbəyimiz. Yaşa, yaşa Azərbaycan. Baxın dostlar, burada Boyat kənd inzibatı ərazi dairəsidir. Burada bunun həyatıdır. Sağ olun.